Xəbər verdiyimiz kimi, ötən gün Xətai rayonu ərazisində yerləşən SP Beauty gözəllik salonunda qətl hadisəsi baş verib. 41 yaşlı Zamin Tanrıverdiyev keçmiş həyat yoldaşı Pərvanə Məhərrəmovanı kəsici deşici alətlə öldürməkdə şübhəli bilinərək saxlanılıb. Cütlük bir neçə il əvvəl ayrılıblar. Boşanandan sonra Pərvanə Məhərrəmova iki qızı ilə kirayədə yaşayıb. Dırnaq ustası olan Pərvanə Məhərrəmova yaşadığı yerin yaxınlığında olan salonda işləyib. Faktla bağlı Xətai rayon prokurorluğu Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Zamin Tanrıverdiyev şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir.